Almanya'da Türklerin ve Müslümanların yaşadığı Köln şehrinde Cuma günleri günorta azanının səs uzaldan vasitəsilə oxunabiləcəyinə karar verilib. Unikalor haber verir ki, bu barədə Köln şehir belediye başçısı Henry Dreker məlumat verib. Onun sözlərinə görə, bu istiqamətdəki istəklər əsasında 2 illik pilot layihə çərçivəsində müəyyən qaydalarla şəhərdə azan oxuna biləcək. Konstitusiya ilə qorunan din azadlığına toxunan Reker, sözü gedən layihənin dinin qarşılıqlı qəbulunun əlaməti olduğunu bildirib. Müsəlman vətəndaşlarımız şəhərimizin ayrılmaz bir hissəsidir. Şəhərimizdəki kilisə zəncilərinin yanında azanı eşitmək Kölündə müxtəlifliyə dəyər verildiyini və bu barədə müxtəlifliyin yaşandığını göstərir. Qeyd edək ki, Köln Almanya'nın ən böyük dördüncü şəhəridir və Almanya'da 900-dən çox məscid var.